Son zamanlar Bakı küçələrinin bir çox yerlərində çiyələk satanlara rast gəlinir. Satılan çiyələklər iriliyi ilə seçilir. Azad İstehlakçılar Birliyinin sədri Eyyub Hüseynov Müsavat Komu açıqlamasında bildirib ki, çiyələklər ölkəmizə İsraildən gətirilib. Bizdə olan məlumatlara görə bu çiyələklər İsraildən gətirilib. Bunlar da geni modifikasiyaya uğramış məhsullardır. Vaxtından əvvəl çıxarılan çiyələklərin tərkibində təkcə GMO yox, eləcə də onlara verilmiş gübrələrin komponentləri var. Çiyələk torpaqla təmasda olur və ən zərərli bakteriyalara yoluxur. Güman olunur ki, satışda olan çiyələklər təhlükəli, insanları zəhərləyən çiyələklər ola bilər, deyə Eyyub Hüseynov bildirib. Qeyd edək ki, yeni modifikasiya uğramış məhsullar 20-ci əsrin ən böyük problemlərindən birinə çevrilib. Bu məhsullardan mütəmadi istifadə edən şəxslərin ağır xəstəliklərə tutulma riski daha böyükdür.